Azərbaycan Milli Elmlər Akademiyası Arxeologiya və Etnografiya İnstitutundan verilən məlumata görə, tədqiqatlar zamanı qeyd olunan ərazidə kurqanlar və yaşayış yeri aşkar olunub. Orta əsrlər dövrünə aid olan yaşayış yeri Göranboy rayonunun Səfi Kürt kəndi ərazisində, təbii coğrafi baxımından çox əlverişli mövqedə yerləşir. Abidə Qarasu dərəsinin sol sahilində yerləşdiyindən Qarasu yaşayış yeri adlandırılıb. Ümumi sahəsi 3 hektardan artıq olan yaşayış yeri relyef baxımından Mali təpəlikdən ibarət düzənlikdir. Abidə şimaldan müasir kənd qəbirstanlığı, cənub və qərbdən həyat yanı sahələr və əkin yerləri, şərqdən qara su dərəsi ilə əhatə olunub. Yaşayış yerində aparılan ilkin arxeoloji tədqiqatlar zamanı şirli və şirsiz saxsı qab nümunələri, əsasən əkinçilik təsərrüfatında istifadə olunan daş əmək alətləri, şüşə və metal məmulatı, sikkə nümunələri və s. aşkar edilib. İlkin tədqiqatlar nəticəsində yaşayış yerinin 10-cu-13-cü əsrlərə aid olduğu ehtimal olunur.